birinci çıxışım Kanal 13-də olub, mənə yaranan, yəni problemlər haqqında Kanal 13-ə müsahibə vermişdim. Verilən vəddən artıq 2 ildir, 1 ildir keçir. Kanalımıza Mingəçevir şəhər sakini Teymur Hümmətov müraciət edərək deyir ki, o Mingəçevir şəhər yaşıllaşdırma idarəsində çalışırdı. Daha sonra ona işdən çıxması və Dost MMC iş mərkəzində bir müddət işləməsini, sonra isə daimi olaraq idarəyə sahə rəisi təyin ediləcəyi vədlər verildiyini bildirir. Vətəndaş verilən vədlərdən bir il ötdüyü halda onun işlə təmin edilmədiyini, pulu olmadığı üçün isə ona sahə rəisi vəzifəsi verilmədiyini qeyd edir və üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətinin öz dilindən eşidək. Birinci çıxışım Kanal 13-də olub, mənə yaranan, yəni problemlər haqqında Kanal 13-ə müsahibə vermişdim. Yəni hansı problemlər ki, Mingəçevir şəhər icra hakimiyyətinin balansında yerləşən, fəaliyyət göstərən Mingəçevir yaşıllaşdırma və sanitar təmizlik idarəsində mənə olunan haqsızlıq, özbaşınalıq barəsində Kanal 13-ə müsahibə verərək çıxışında bildirmişdim ki, yəni məni aldadıb hansısa bir yolla daimi sahə rəisi vəzifəsinə keçirmək məqsədilə məndən ərizə yazdılar ki, işdən azad olun, keç Azərbaycan Respublikası Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin üzr istəyirəm balansında, tabelində fəaliyyət göstərən Dost MMC iş mərkəzində fəhlə işlə bir müddətdən sonra səni sahə rəisi vəzifəsinə təyin edəcək. Artıq uji bu verilmənə Mingəçevir yaşıllaşdırma sanitar təmizlik idarəsindən verilən vəddən artıq uji 2 ildir, 1 ildir keçir. Kanal 13-də müsahibəmdə bildirmişdim ki, artıq bir ilə yaxındır uji süründürməçilik halları yaradırlar. Hətta üzr istəyirəm, ikinci il olar demək ki, məni sahə rəisi vəzifəsində işləyəcəyimi mənə vəd eləmişdi Mingəçevir yaşıllaşdırma və sanitar təmizlik idarəsinin rəhbərliyi. Sonradan mənə süründürməçilik halları dolayı yollarla sənin diplomun olmalıdır, orta ixtisasın, yəni ali dərəcən olmalıdır, hansı ki, neçə dənə, heç üzr istəyirəm, 3-cü, 4-cü sinifə kimi orta məktəbi bitirmiş şəxslər bugünkü gündə orada sahə rəis vəzifəsində çalışırlar. Bəli, mənim Kanal 13-də birinci çıxışımda olan motivlərə əsasən yüksək yəni dövlət orqanlarına, yəni yüksək instansiyaları yanlış məlumat vermişdilər mənim barəmdə. İndi bugün də, yəni çox sağ olsun Kanal 13-ün rəhbəri mənim birinci videomu işıqlandırdı və orada da mən göstərmişdim ki, mənə haqsızlıq olunub. Bəli, bugünkü gündə məni işə çıxışımdan sonra qaytardılar. Amma əfsuslar olsun ki, hələ də mənə vəd olunan sahə rəisi vəzifəsini vermək istəmirlər. Çünki pulum yoxdur, üzr istəyirəm. Əlavə olaraq mənim yaşayış tərzim var, yaşayış minimumum var. Nazirlər Kabinetinin qərarına uyğun olaraq 70 yaşına çatmamış bir övladıma Mingəçevir şəhər məhkəməsində 236 manat maaşın nəvacibin qarşılığında 110 manat aliment kəsiblər. Mənim geridə həyatımı fikirləşmədən Nazirlər Kabineti üzr istəyirəm, qərarı çıxardanda deməyib ki, hansısa bir vətəndaşın həyat tərzini, yaşayış tərzini iflic vəziyyətinə gətirsin. Hansısa bir vəzifəli bir şəxs. Azından mənim yaşayış tərzi Mingəçevir şəhər məhkəməsində nəzərə alınmıyor. Bugünkü gündə ölkə başçısından, onun xanımından xahiş edirəm. Bugünkü gündə bu cür dövlət məmurlarıdır ki, cənab prezident, xırda dövlət məmurlarıdır ki, vətəndaşları öz başına yararsız, qanunsuz mitinglərə vadar eləyirlər. Çünki vətəndaş da gələcəyə bu cür məmurların öz başınalığından sonra öz gələcəyinə, öz həyatı şübhə altında qalır. Adiyyat üzrə dövlət təşkilatları görsün ki, vətəndaşa qarşı Mingəçevir yaşıllaşdırma sanitar təmizlik idarəsində bugünkü gündə soyqırım yaşadırlar.